mən uşağımı 2017-ci ildə göndərmişəm həqiqi hərbi xidmətə. Tovuz rayonunun Əlbəyli kəndində Tovuz rayonunun Əlbəyli kəndində Araz deyilən bir posta xidmətdə olubdu. Gedəndən ki, posta olubdu, ağciyərinə su yoldu, 2 ay hospitalda yatdı. Ondan sonra avqust ayının 4-də gecə saat 2-də posta olarkən posta qaraltı səs eşidirlər, neytral zonadan səs eşidiblər. Nə qədər qışqırırlar, xəbər 3 yoldaş olublar, nə qədər çığırıblar, xəbərdarlıq veriblər. Nə qədər çığırıblar, xəbərdarlıq veriblər, heç birinə məhəl qoymadan düşmən tərəfdən 2 nəfər posta daxil olduğu zaman mənim uşağım onu gülləliyibdi. Sonra rabitə ilə geri xəbər veribdi ki, komandirlərinə geriyə xəbər veribdi ki, erməni hücum elədi. 2 dənə erməni atmışam. Sonra məlum olur ki, ikisi də Azərbaycanlı öz saldatımız. Biri postun post başçısı, biri öz yoldaşı saldat. Gelib yeyiblər, içiblər. Erməniyə işləmiş bir post başçısı. Erməni tərəfdə yeyib, içib, ağır dərəcəli sərxoş. Erməni tərəfdə neytral zonadan posta daxil olduğu zaman mənim uşağım da onu vurubdu. Hadisə yerinə 5 dənə general gəlibdi. Hətta biri uşağa yaxınlaşıb, kürəyinə vurub, su verib, deyir, saldat, yaxşı iş görmüsən. Sənə 15 günlük məzuniyyət verdik. Uşağı gətirdilər, uşağı gətdilər Şəmkirə, bizə xəbər verdilər. Bizə xəbər verdilər ki, uşağınız posta ayıq sayıq durdu. Çox sağ olun. Uşağınızın 4 ay gətirdilər. 4 ay uşağınızın təhlükəsizliyini qoruyuruq. 4 aydan sonra uşağınız verəcəyi özünüzə. 4 aydan sonra ağır cinayətlərdən müstəntiq gəldi İlham Babayev. Gəlib işi aldı əlinə, deyir ki, indi uşağa iş kəsiblər. Deyir İlham Babayev yazıbdır ki, qəsdən atıbdır. Erməni tərəfdən gələni nəyə görə atırdı? Tərtər hadisəsinə, aprel hadisəsinə baxarkən bunu müstəntiq nə deyib yazır, nətər deyib. Bizə ora getdik ki, gedək ölənlərin valideynlərinə baş sağlığı verək, biz Azərbaycanlıyıq, bir müsəlman kimi. Bizə dedilər ki, onları eşinə bayrağa bükülməyibdi, onları qaplarına aparanda ana bacı çığırışma eləyibdi. Komandirlər deyibdi ki, çığırmaq, nəyə çığırışırsınız, hələ şükür elən ki, bu torpağa bunu təhvil veririk. Heç bir aidiyyəti qurum, heç bir vayenli tərəfdən onun yerinə də getməyiblər. Deyirlər ki, buna vətən xaini adı veriləcəkdir. İndi də ona baxmayaraq, İlham Babayev gəlibdir, bütün hər tərəfdən, hər çastı nətər bəlkidibdir, rüşvət alıbdımı, neynir, nətər eləyibdirsə, mənim uşağımı bedünah yerə 17 il iş verirlər. Sizdən xahiş edirəm, sizdən müraciət edirəm, sizdən yalvarıram. Mən zulümlən o uşağı böyüdü və saldat göndərmişəm. Mənim yaşayışıma baxın, mənim durumuma baxın. Mənim yoldaşım 200 manat maaşa işləyir. Mən gedib bu qışın günü bu soyuqda, mən qışın günü gedib alaq vurub, gedib pul gündəliyə gedirəm ki, mən o uşağı türmədə saxlayam. Mən özüm Kəlbəcər qaşqınıyam. Nə qədər mənim dayılarım şəhid olubdu, mənim xalam gürov qalıbdı. Uşağın öz maması oğlu Beyləqan rayonunda şəhid olubdu. Bunun heç birin nəzərə almayıb. İlham Babayev nə yazıbsa, hakim Vüqar Məmmədov da ona heç birinə məhəl qoymadan, heç birinə oxumadan, baxmadan 17 il uşağa iş veribdi. Onun o ağır cəza ilə, 12 ilin ağır cəza ilə veribdi. Sizə yalvarıram, sizə üz tutmuşam bütün aidiyyəti qurumlara. Gəlirəm sizin prezident, sizin qəbulunuza İlham Əliyev, Mehriban xanım, gəlirəm qəbulunuza qoymurlar. Bizi yönəldirlər baş prokurla, halbuki baş prokurun iddiamçısı bu yazıbdır. İlham Babayevi də göndəribdir, təsdiqləyiblər. Sizə yalvarıram, tərtər hadisəsini görən.
Ay, aprel döyüşlərini görəm, buna bu uşağa bu qiyməti verərmi? Biz gülə-gülə uşaq göndərmişik ki, gülə-gülə qarşılayaq. Təəssüflər olsun ki, heç ağlaya-ağlaya da qarşılamırıq. Mənim uşağım 3 gündür ki, aclıq elan eləyir. Mənim uşağım acından ölür. Sizdən xahiş eləyirəm. Çağırın bu hakimlərdən, soruşun, görün. Mənim uşağımın nə günahı var ki, mənim uşağım ölür? Mən 2 dənə evlat böyütmüşəm. Zulümlə, bu həyatla böyüdürəm mən onu. Yola salmışam ki, belə eləyələr. Mən ona baxmayaraq, birini də vətənə qulluqçu göndərmişəm. Sizə yalvarıram, sizə baş açıram. Yanında 2 dənə şahidi olubdur. Şahidlər gəlir canlı-canlı, ikisi də canlı-canlı danışıblar. İkisi də deyir ki, bu hansı bir qanunda, hansı bir ölkədə yazılıbdır ki, müstəntiq uşağı döyüb, gecə uşağı döyübdür, başlarına torba keçirdib, yendirib aşağı, səhər gətirib türmədə, uşağın üzünə diribdir ki, deyilən ki, bizi qorxuzdu. Halbuki bu uşağı həmin dəqiqə tutublar, bizi qorxuzdular, ona görə sözünü demədik. Deyirlər ki, güya yatıblar, bunlar da yatmayıbdır. Bunlar birinci dəfə də həmin sualı verib, həmin müstəntiq soruşanda birinci dəfədə eyni sözü deyiblər ki, biz belə durmuşduq, neytral zonadan gəldik, xəbərdarlıq verdik, çığırdıq, nə qədər elədik üstümüzə tullananda avtomat çıxıdır əlimiz, boy əlimizdə silah var, biz də atdıq. Bunun heç birinə məhəl qoymadı. İlham Babayev tamamı ilə saxtalaşdırıbdır istintaqı. Uşağı gətirdilər canlı-canlı məhkəmədə. Uşaqlar deyir ki, uşağa deyir ki, bizi bağışla dinən, ay yoldaş, bizim müstəntiq döydü. Müstəntiq bizi döydü, gətirdi, dirədi üzümüzə. Hətta uşağın komandiri gəlibdir, məhkəmə sual verir ki, komandirə. Bu uşaq atmalıydı, atmalı deyildi, bunun günahı var, yox, dedi ki, bəli, atmalıydı, mən də olsaydım atmalıydı, general da geçsəydi atmalıydı, ata olsaydı atmalıydı, neyniyək, hara gedək? Mehriban xanım, bir ana kimi sizə yalvarıram, İlham Əliyev, sizə yalvarıram, biz sizə inanmışıq, siz bütün bu qaşqınlara köməkdarlıq eləyirsiniz. Kimsəsizlərə əl tutursunuz, xəstiyə əl verirsiniz, əl tutub qaldırırsınız, sizə qurban olun, maa kömək verin, maa qüvvə verin, sizin başınıza dönün, mənim balam 3 gündür ölür, sizə qurban olun, maa kömək elə, sizdən xaiş eləyirəm, İlham baba evdən, soruşun görün, bu uşağın başına niyə belə oyun açır, nəyə görə uşağı hədəliyir ki, səni deyir, həbsdə bizə deyir ki, onu həbsdə öldürdürəcəm. Deyir, nəyə görə ayıq-sayıq durubdur, posta durmayaydı. Hamısı erməniyə işləyir, sağa qurban olun. Bir post patçısı ki, gedə erməni tərəfdə yeyə, içə 5 litr pivə içib, 1 litr tutaraq içib. Erməni tərəfdən gəlibdir, neytral zonadan gəlibdir, uşağın üstünə tullanıb, uşaq da hərbi nizamnaməsin. Sadəcə olaraq hərbi nizamnamə üstündə mənim uşağımı tutublar. Sizə yalvarıram, Mehriban xanım, bütün aidiyyəti qurumlar, ay səsimi eşidənlər, ay ədalətli devlətimiz, bizə kürək. Mən o uşağın nənə deyəm, 86 yaşım var. Mənim öbür uşaqlarımda, nəvələrimdə var. Sizə yalvarıram. İnan, sana yalvarıram. Anam gəl, sağ ol. Verin siz, sağa yalvarıram. O tutulanın, o hərbi xidmətini yerinə yetirməyən oğlanın nənəsiyə. İlham baba ev, vayənlilərdən pulu yığıb gedib, ortada bir komandir yox, bir serjant yox, bir afsar yox, ölüyənlər uşağım nəyə görə, nə günahın yəsidir ki, ortaya bir çıxıb bir yəsin üstümüzə qaldıran İlhamdır, İlham baba evdir, köy çaylilərdə qaldıran olur. Bütün vayənlilərdən pulu alıbdır, bütün hamısı saxtalaşdırıb, bir dənə ortada bir komandir yox, bir vayənli yox.
Ora 5 dənə general gedib, bu niyə biri çıxmır ortaya, nəyə görə çıxmır, ora kürəyinə vuranı, ora postdan yendirənlər, niyə düğünləri çıxmırlar deyə. Onlar bizə söz verdi ki, sənin uşağının 4 ay dedilər təhlükəsizliyi qorulur. Saldatlığı bitən ki, uşağını bıraxacaq, İlham Babayev qoymur, İlham Babayev bizi ölümlə nədəyir. Sizdən xayiş edirəm, sizdən yalvarıram, İlham Əliyev, Mehriban xanım. Sizdən yalvarıram, mənə kömək elə, mənə kömək verin. İlham Babayevə nə imkanım çatasıdır. Mən bir çoban, bir nökərçi, bir qulluqçu, bir köməkçi, siz bir adamam, mənə kömək elə. Qaşqın həyatı çaymış, mən bir dəfə qaşqın olmuşam, yetimçiliklə böyümüşəm. Huzurumdan uşaq böyütmüşəm, saldat göndərmişəm. Yalandılar, yolu gölgələmizdim axı. Mən uşağımı, mən cahil bir uşaqla etməmişəm, mən uşaqı zulümlə böyütmüşəm. Gelib gəlməyə maşın pulu da yoxdur. Gelib gəlməyə imkanım yoxdur. Postun qoyub qaşmayıb, bayrağını ayaqlamayıb, satqınçılıq eləməyib, işməyibdir, posta dalaşmayıbdır. Sadəcə olaraq hərbi xidmətin yerinə yetirdiyi üçün İlham Babayev deyir ki, nəyə görə hərbi xidmətin yerinə yetirib? Niyə ayıq sayıq olurdu? Ona görə də yedir, pul aldılar yine. Bir dənə vayənin işçisi, bir dənə saldıq, bir dənə afser yoxdur ortada. Sizə yalvarıram, Mehriban xanım, bir ana kimi səsimi eşidin, bir ana kimi sizə üst tutmuşam. Mənim ümit yerim sizsiniz, siz bu xalqa kömək edirsiniz, siz ortaya əl tutursunuz. Siz köməksizlərə kömək verirsiniz, sizə qurban olun, bizim bu kənd, yaşadığımız bu kənddə bütün hamısı bu hesabı işdən sonra qorxurlar, saldat verməyə qorxurlar. Azərbaycana saldat verməyəcək. Mən 2 dənə zulmla evlat böyütmüşəm, mənim oğlum, bu uşağın başına bu hadisəni gətirməyə baxmayaraq, birini də vermişəm mən saldat, mənim uşağım 3 gündə aclıqdadır, sizdən xayiş edirəm, çağırın Vüqar Məmmədov, hakimdən soruşun, deyin ki, uşaq nəyə görə acdı, niyə acdı, nə səbəbə acdı, ermənini qoruduğu üçün.